Ötən gecə Moskva vilayətinin Romenskoye rayonuna dron hücumu zamanı iki yaşayış binasında yangın olub. Moskva vilayətinin qubernatoru Andrey Vorobyevin bu barədə danışıb. O deyib ki, Ukraynaya məxsus pilotsuz təyyarənin Romenskoye'deki yaşayış binasına çırpılması nəticəsində 11-12 mərtəbələrdəki evlərdə yangın baş verib. 46 yaşlı qadın ölüb. Puallardan birisi isə Vysokovoltnaya küçəsindəki binaya çırpılıb. Hadisələr zamanı 3 nəfər yaralanıb. Qubernator onu da bildirib ki, ümumilikdə bu gecə hava hücumuna müdafiə qüvvələri Podolsk, Romenskoye, Lubertsi, Domodedovo və Kolomna şəhər rayonlarında 14 pilotsuz uçuş aparatı vurub. Ukrayna mediası isə məlumat yayıb ki, ölkənin müdafiə naziri ABŞ-dan alınan raketlərlə Moskvaya hücuma hazırlaşır.